Öten gece bütün dünyada bu ilin sonuncu super ayını müşahidə etmək mümkün olub. Məlumata görə bu vaxt təbii peyk yerə ən yaxın məsafədə olub. Ona görə də adi günlərdə müşahidə olunan bədirlənmiş ayına müqayisədə 14% böyük və 30% daha parlaq görünüb. Bundan başqa insanlar axan ulduzları da görmək şansı əldə ediblər. Bu möhtəşəm təbiət hadisəsi avqustun 13-nə dək davam edəcək.